Ramin bəyin çıxışı deyir, hər şeydən danışdı, heç nə demədi məsələn, oxşadı mənim üçün. Yəni, əminəm ki, tamaşaçılar da elə yazacaq. Yəni, hər şeydən danışdı, heç nə demədi. Yəni, Ramin bəy danışır, bana rahat çıxlar filanlar. Amma mən yenə qeyd edirəm, nə hazır ki parlament, nə yerli icra orqanları, nə nazirlik və nazirliklərin strukturları əhalinin heç bir sahədəki narahatlığını, nigarançılığını aradan qaldırmır. Nəinki narahatlıq. Narahatlıq biraz daha çox bizim kimi dövlətlərə uyğun ifadə deyil. Bizdə can davası gedir, yaşam davası gedir. Narahatlıq ola bilər ki, məsəl üçün siz normal inkişaf eləmiş bir ölkədəsiniz və evlatlarınızın, nəvələrinizin gələcəyi üçün narahatsınız. Bizdə insanların bu dəqiqə və bu saniyə həll olunmalı olan problemləri var və onun içində boğulurlar. Bugün məsəl üçün deyək də sosial şəbəkələr deyir. Bax, məsələn, sosial şəbəkələr düzdür. Bizə çox gözəl bir şərait yaradıb ki, biz birbaşa oturaq burada Gədəbəyin ən ucqar kəndindəki bir adamın problemini bilək və bilir. Baxın, mən istər Facebook, sosial şəbəkəsi, Instagram olsun, TikTok, bütün sosial şəbəkələrdə mənim özümün, mən hələ müxalifət partiyasıyam və bizim təəssüf ki, bu hakimiyyətin qurduğu yanlış siyasət nəticəsində heç bir dövlət strukturuna, mexanizminə təsir eləmə imkanımız yoxdur. Hətta bizim sözümüzə eşitmirlər də, düz deyil, yəni düşmən az qala, indi yavaş-yavaş bu aradan qalxır. Nə qədər şikayətlər var, nə qədər problemlər var. Kreditdən tutmuş təhsilə qədər, təhsildən tutmuş səhiyyəyə qədər, səhiyyədən tutmuş aqra, hətta Qarabağ zonasında o müharibə gedən ərazilərdə insanlara ödənilən təzminatların ədalətli eyni qədər problem var və bugün heç bir orqan, yəni, baxın, bugün prezident, adi bir şey deyim də, o gün mən baxıram, işıq dirəkləri, hansısa kəndin ortasında 10 min volt, yəni, ən primitiv deyirəm də, baxın, mən indi Ramin bəy deyər ki, bunun nə qədər adiyyatı var. 10 min voltluq bir kəndin ortasında 10 min voltluq xəttlər çəkilir və təbii olan insanlar deyir ki, qardaş, başımın üstündə 10 min voltluq evimin üstündən keçir, bunu buradan çəkmir, qıraqdan apar. Və o adamlar müraciəti prezidentə eləyir. Prezidentə qədər nə qədər struktur var, Ramin bəy? Və baxın, əgər bugün adi vətəndaş çıxış eləyəndə birbaşa prezidentə, birinci vice-prezidentə müraciət edirsə, bu artıq xalqla prezident arasında olan bütün strukturların işləy olmadığını ortaya əyani şəkildə qoyur. Siz elə yanaşmırsınız. Əslində xalq elə yanaşmır. Əslində xalq elə yanaşmır. Yox, mən qutarım, siz baxmaq, məsələ qulaq astım da. İkinci bir məsələ. Siz məsələni biraz təhqiqatı qarşıda varsınız. Xaçı, bir dənə cümləm. Polemik şəkildə ağızlayanı qulaq işləməyəcək. Zahid bəy Orucun Sosial Tədqiqatlar Mərkəzi var. Gətirin, hətta onların özünün, yəni bilirsiniz də, özüm yiyib, özüm sayıram məsələsi kimi də bu belə gedir. Orada heç bir müxalifət təmsilçiliyi filanı yoxdur. Zahid bəy Orucun hətta keçirdiyi sorğularda belə parlamentin yerli icra strukturlarının